Bir gün Qafqaz Media İctimai Birliyinin təşkilatçılığı ilə burada Xaçmazda sonalar göstərəndə gözəl bir xeyrə tədbiri keçirilir. Mən bugünkü Ramazan ayı münasibəti ilə xalqımızın, cəmiyyətimizin, cəmatımızın, möminləri, hər kəsi təbrik edirəm. O cümlədən də təşkilatın rəhbəri Azadə xanıma can sağlığı üzrə razılayıram. Arzu edirəm ki, bu tədbirlərin sayı daha da çox olsun. Çox sağ olun, təşəkkür edirəm.